yalnız. Quşların da səsi həmişəki kimi. Bülbüllərin səsi. O vaxt məclisdə də olardı. Muğam ustalarımız yığışardı. İnşallah yeni səslər əmələ gələr. Yenə də o muğam ustalarımız gələr burada. Həmən məclisdə qururlar. Gözəl sabla. Salam Qaqa, Allah sizi var eləsin. Nəfəsiniz? Yaxşı olun. 13 yaşında çıxmışam, ey burdan şüalıyam özüm. 13 yaşında. Şükür Allah'a. Allah sizi var eləsin. Bəzən üzümü yoxaram. Bir dəfə gəlmişəm, keçən dəfə gəldim. Yəni, kartımda yer qurtardı, çəkə bilməmişdim. Yaxşı. Bunda biraz qar var idi. İnşallah. Bəh, bəh. Bir dənə iyi gəlir burdan. Təbiətin iyi. Babamla gelmiştim ben. O vaxta. Gelin, gelin. Rahmetli. Qubat babam bizi getirirdi. Şükür Allah.